Abşeron rayonunda yüksək təpəli ərazilərdə istənilən ölçüdə torpaq sahələri almaq mümkündür. Bu torpağı ucuz qiymətə alırsan, şəhərin bütün mənzərəsi sənin olur. Bura kimi gözəl səslənib cəlbedici görünsə də, bu torpaqların sənədsiz, qazsız, susuz olduğunu biləndə işlər dəyişir. Necə? Sözün əsl mənasında dağın ən yüksək hissəsindəyik, amma bu dağ artıq dağ olmaqdan çıxıb. Çünki hər addımda bir fərdi yaşayış evi var və bu mənzərə onu göstərir ki, artıq bu evlərin sayı günü-gündən də artmaqda davam edir. Burada xeyli sayda boş torpaq sahələri var ki, bu torpaq sahələri də gördüyünüz kimi artıq hasara alınıb və satılmağa davam edir. Maraqlısı isə budur ki, bu torpaq sahələrini kim və necə satır? Bu gün bunu araşdıracağıq. Ərazidə yüzlərlə belə ev var. Tikilən 10 evdən yalnız birində çıxarış tapmaq olar. Digərləri isə sənədsizdir. Sakinlərin dili ilə desək, yalnız bələdiyyə sənədləri var. Bu bələdiyyə sənədini necə almaq olur deyib üz tutduq Hökməli bələdiyyəsinə. Alıcı kimi yaxınlaşıb nə az nə çox 5 sot torpaq almaq istədik. Özünü bələdiyyə sədri kimi təqdim edən şəxs tənbəllik etmədən bizlə satışda olan torpaq sahəsinə kimi gəldi. Burada bir dənə bir 536 belə yer var. Aha. Yaxşı yerdir. Bələdiyyə sənədi verir. Var sənədlər də var, qeydiyyatlar da var. Burada şey, burada gör. Qazı suyu işığı var. Yox, olmur ha onlar. Qaz suyu işıq elə. Ev yoxdur. Ev olandan sonra amma buradan çəkmək olur da, hə? Hadi qanun verir də indi çıxarış istəyirlər. Başa düşdün mü? Çıxarışa da indi hazırlaşırlar ki, versinlər. Layihədir. İlkin layihə. Hə, sonra şeyləri vurulub torpaq komitəsindən. Kadastrından Hə, şey vurulub hər şeyi var. Hə, sonra dövlət portalına qoyulub, sonra da çıxır ki, filan kəsin burada. Hə. Torpaq Elə bir var. maşın çıxmır. Hə. Buranı neçə edirlər bəs? Buranın 8-ə deyil, amma onunla mənim bir dənə söhbətim var. Aha. Onu həll edib ucuz yaxşını verəcəm. 38-dən. Aldıq buranı tutalım ki, səhər bir gün başqa bir qurum gəlməyəcək ki, 5000 bizə verdik, 3000 bizə Qardaş verdik. yox, o tikmək başqadır. Qardaş, Sağ olsun. Tikintini necə tezləşdirə biləcəyimizi də izah etdi. Yox, indi əsas bir də bax belə bir dənə tikdiyiniz. Hı. Üstün bunu sonra yavaş yavaş yavaş. Bu başladı. Ondan sonra rəngini. Beləcə ASTV xəbər olaraq az qala sənədsiz 5 sot torpaq sahibi olurduq. Sən demə hər şey bu qədər asan imiş. Məsələ ilə bağlı Abşeron rayonu icra hakimiyyəti ilə əlaqə saxladıq. Bildirdilər ki, sorğumuz aidiyyatı şöbəyə yönləndirilib. Araşdırıldıqdan sonra bizlə əlaqə saxlanılacaq. Ayşən Cümşudova, Bağır Kərimov, ASTV xəbər.